İndi söhbət ki, daha əldən müəllimdən düşdü, daha bunu da mən deyim. Deyil. O günlərim çox pis olub, işdə ağlayıb. Niyə? Deyib, durub ayağa deyib ki, mən gedirəm qəbir üstünə. Görürsən, adamdır. Qəbir üstünə gedirəm. Niyə? Bilmirəm. Bizim görüntülərimizdə sürpriz. Bizim uşaqlar da izləyiblər bunu, gediblər. İraq olsun. Elə bilər ki, kişi özündə isə bir şey eləyər. Bilmirəm, nəsə bir şey. Nə baş verirsə, bilmirəm. İndi olur da həyatda, hamımızın həyatında baş verir. O qədər... Yenə bağladacaqsan, eləmə. Yox, görüntülərdə baxaq ki, hara gedib, kimin qəbrinin üstə gedib, nə məsələdir? Diqqətimizi yönəldirir ekranlara, hörmət tamaşaçılar. Qurban olum sana. Sen öyle bir insan dövürse, sen bizim musikimizin banisisin. Niye gelip burada özür istemiyorsunuz bu kişiden? Pes o da özürlerim benim musikleri. Kimin adına yazar onları? Kim okuyacak onu? Ne kadar benim canımda yani yüreğim dövünürse, ben hiç vakti yad elinlere, yad musiklere, yad kalkın musiklere benim sizin musiklerinizi kata bilmeden ve ona da hiç vakti ben icazı vermeyeceğim. Küçelere sus etmişeyim, küçelere sus etmişeyim, yar gelende toz olmasın, yar gelende toz olmasın. Ele gelsin, ele gitsin, ele gelsin, ele gitsin. Böy bülbül, sen Allah ruhunu şad etsin daima. Sen bilirsen ki bugün bülbül ne gündedir bizim vaziyetimiz musikide. Gülüşlerin cingildesin nas kimi, her tarafa yayılsın heves kimi. Gülüşlerin dingildesin yaz kimi, aydın okuyor çığışı harfler itip yoktu. Özü mənə elə sağlar. Mən sizlərə qulaq asmışam. Mən nə qədər ləlepti olsam, oxuyanda mən özüməm. Buruqların göy xəzərdə qatar qatardır. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım. 5-6 gün yaz paltarı giyərlər. Hərdən yaxşı, hərdən yaman deyərlər. Ehsanımı şirin-şirin yeyərlər. 40-a qədər yedim mənim, 3 mənim. Qələm alsın başdaşımı yazanlar. El götürsün məzarımı qazanlar. Ay zəlim xan, ağı desin ozanlar. Kəfən mənim, kərvan mənim, köç mənim. Mən çox gün görmədim. Bil ki dünyada ah nə dərdə düşdüm. Mən sənə həmişə qulaq asmışam, fikirlərimi, iradlarımı qəbul eləmişəm. Bugün mən bir söz deyəndə hamısı mənim üstümə düşür, heç kim mənə başa düşmür. Hətta mahnı oxuyanda mənə deyirlər ki, yazsaydım, gələ ələ sallar məni, şoşin kömək elə mənə. Ümitsizəm, şoşu gəlmişəm. Sənin oxuduğun nəğmələr mənim üçün böyük bir məktəb olub. Sən mənim anamsan, bacımsan, həyatımsan. Mənim musiqilərim sənin, mənim irəliyib, əli eləyib. Sənin musiqilərim, sən oxuduğun mahnılar. Oxumaqda yoxdur, olmayacaq, şöhrətdən gəlməyəcək, qulağından gəlməyəcək. Danış bunlara, dinən, dinən bunları sənə ruhu qənim olsun. Sənin oxuduğun mahnıları bunların gözündən gəlsin.